Biz ümumiyyətlə sevgi nədir? Gəlin onu araşdıraq. Sevgiyə filosoflar, bayaq siz dediniz, şairlər müxtəlif qiymətlər veriblər. Məsələn, psixoloqlar sevgiyə belə bir qiymət verirlər ki, hər bir insanın ətrafında olan kiməsə və yaxud da nəyəsə xüsusi münasibəti, simpatiyası, sədaqəti adlanır. Hətta Budda da deyirlər ki, sevgi insanın ali mərtəbəyə çatmaq yolunda çəkdiyi əzab əziyyətlərin toplusudur. Elmdə nə deyirlər? Sevgi hər hansı bir növün fərdləri arasında olan sosial əməkdaşlığın mühüm komponentidir. Və daimi kontakt əmələ gəldikdə insanda pozitiv emosiya əmələ gəlir. Bu kontakt itirildikdə isə insanda əhval ruhiyyəsi aşağı düşür və hətta bəzən depressiya düşür. Yeri gəlmişkən sevgi təkcə insana xas olan keyfiyyət deyil, hətta balıqlarda, quşlarda, bütün ümumiyyətlə canlılarda, ali canlılarda sevgi hissləri var. Onlar müəyyən cütlüklər yaradırlar, ailələr yaradırlar və təkcə insana xas olan bir keyfiyyət deyil. Bu, sırf bioloji bir məsələdir, beynin idarə elədiyi bir məsələdir. Burada ürəyin ümumiyyətlə dəxli yoxdur, ürək sadəcə nasos funksiyası daşır, yəni qanı orqanlara və digər toxumalara daşımaqdan başqa bir şey deyil. İnsan məsuliyyəti ürəyin üstünə atıb ki? Sadəcə bilirsiniz necədir? Baxın, bizdə vegetativ avtonom sinir sistemi adlanan sinir sistemi var ki, hansı ki bizim daxili orqanlarımızı idarə edir. Bizim şuurumuz ona, məsələn, mən istəsəm qan təzimi yuxarı qaldırıb aşağı sala bilmərəm, mən mədəmin fəaliyyətini hərəkət elətdirə bilmərəm. Bunu avtonom sinir sistemi idarə edir. Sevəndə, müsbət emosiya aldıqda bizdə xüsusi mediatorlar, hormonlar ifraz olunur ki, ürək döyünmə çoxalır, bizdə pozitiv əhvalı ruhuya oyanır, damarlar genəlir və ona görə biz onu elə bilirik, ürəklə hiss edirik. Amma sırf bu beyinlə ola qədər bir şeylərdir. Və yaxud da ki, məsəl üçün, itirdikdə nə olur? Depressiya düşürük, yenə həmin hallar baş verir, yenə əhvalı ruhiyyəmiz aşağı düşür. Ümumiyyətlə, insanın psixoemosional fəaliyyətini idarə edir sırf beyin. Başqa bir şey yoxdur.